Vətən müharibəsində düşmənə qarşı döyüşərək igidlik göstərən oğullarımızdan biri də Cəmil Məmmədli idi. O 21 yaşında keçən ilin bu günü Füzuli istiqamətində gedən döyüşlərdə şəhadətə qovuşub. Ölümündən sonra vətən uğrunda Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. 30 ilin əzmini 44 gündə gerçək edən müzəffər ordumuzun ən gənc əskərlərindən biri idi Cəmil Məmmədli. Onun həqiqi hərbi xidmətinin 3-cü ayının tamamına az qalmışdı ki, vətən müharibəsi başlayır. 21 yaşlı əskər müharibənin ilk günündən döyüş yoldaşları ilə birgə Füzuli istiqamətindən vətənin müdafiəsinə qalxır. Cəmil valideynləri ilə danışanda isə narahat olmayın, biz arxa cəhbədəyik deyir. Müharibədə olduğunu ümumiyyətlə bizə demədi. Təkrar-təkrar atası soruşurdu, deyirdi, narahat olmayın, mən öz hərbi hissəm deyəm, məndən narahat olmayın, bizi önə aparmayıblar. Biz Cəmilin xəbəri gələndə, biz onda bilmişik ki, Cəmil müharibədə, ilk gündən Cəmil müharibədəymiş, ilk saatlardan. Dedi, çastı yox, narahat olmayın, hər şey yaxşı olacaq. Elə bil, 11, birinci 11 kənd alındı, 11 kənd alınan gün danışdım mən oyla, dedi, narahat olmayın, yaxşı olacaq. Artıq onlar... Hər şey qələbəyə getdiyi üçün belə sevimcən dedi, heç nədə narahat olun, hər şey yaxşı olacaq. Mən güllə yollayıram, qırat qurğular yollayıram, mən və mənim priziblərim. Məsəlində mən bizi alladı. O bizlə danışanda artıq Xocavənddə olub. Cəmil vətən müharibəsində rəşadətlə döyüşür. Yaşı az olsa da döyüş yoldaşlarına nümunə olmağı bacarır. Komandir heyətinin tapşırıqlarını nizamla və mərdliklə yerinə yetirir. Gəliblər döyüş bölgəsindən. 45 dəqiqə bunlara icazə verib düşün, 20 dəqiqə yeməkdir, 25 dəqiqə dincəlmin, sonra təzdən döyüşə qatılasın. Deyir, yeməyə təzə başlamışdıq, bir nəfər kapitan yaxınlaşdı ki, neytral zona var, 30 nəfər əsgər getməlidir. 99% ölümdür, 1% sağ qalma. Kim istəyir? Cəmil deyib ki, yoldaşım, maraqlı döyüş olacaq, gəl gedir. Həmin döyüş Cəmilin son döyüşü olur. O, Füzuli rayonunun Dörd Çınar kəndində şəhidlik zirvəsinə yüksəlir. Mən deyirəm həmişə ki, bəlkə bu dünyaya gələcək tək-tək övladlardan idi Cəmil. Cəmil atası tərəfdən də, mənim tərəfdən də ən kiçik nəvə idi. İndi deyirlər ki, Cəmil bizim hamımızdan böyük oldu. Cəmil elə bir qəhrəmanlıq elədi, hamımızdan böyük oldu. Vətən uğrunda. Füzulinin azad olması uğrunda, Xocavəndin azad olması uğrunda bir də cəsur döyüşçü medalinə təltif olunur.